izleyicimin istəyini nəzərə aldım serisinin 5-ci bölümünü çəkirəm. Salam aleykum dostlar, hər vaxtınız xeyir olsun. Bugün yeni bir video ilə sizlərin qarşısındayam. Bəli dostlar, başına bəlli olduğu kimi bugün izləyicimin istəyini nəzərə aldım serisinin 5-ci bölümünü çəkirəm. Burada izləyicimiz demək istəyib ki, mənə saldatski tonik öyrədə bilərsən. Yəni, azərbaycanlılar toniki biri var normal şəkildə edir, bir də var ki, yuxarı qalxaraq edir. Buna çox adam saldatski tonik deyirlər. Mən özüm də bu hərəkəti edə bilmirdim. Çünki dedim ki, bu hərəkəti edim, öyrənim, sonra kiməsə ən asan yolu məsləhət verim. Və özüm bu hərəkəti edə bilmirəmsə, başqasına niyə məsləhət verməliyim? Ona görə elə o vaxtdan da elə bu hərəkəti heç həvəsim olmayıb və o hərəkəti ən asan yolunu taparaq, onu öyrənərək istədim ki, sizlərə belə bir video hazırlayım. Nəsə dostlar, söhbəti çox uzatmaq istəmirəm. Belə videoların gəlməyini istəyirsinizsə, videonu bəyənib kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Elə isə hərəkətimizə keçək. Məşq edirdim. Burada bir alət gördüm. Saldatski turnikin ən asan yolunu etmiş olarıq. Bu hərəkəti etməyə başlayanda ilk öncə dizimizi oturacağın üstünə qoyuruq və hərəkəti etməyə başlayırıq. Bir də çalışın, əlinizi çox geniş açmayın. Çiyin bərabərliyində açsanız hərəkəti düzgün qaydada etmiş olacaqsınız. Bu alət bizim çəkimizi demək olar ki 40% azaldır və biz bu hərəkəti ən asan yolda etməyə çalışırıq. Çünki normal tonik edəndə çəkimizi 100% hərəkətlə edirik. Nəsə dostlar, belə də videonun sonuna gəlib çatdım. Əgər bu tip videoların gəlməyini istəyirsinizsə, videonu bəyənib kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Gələn videolarda görüşənədək.